Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselam ala eşrefil enbiyai vel murselin. Vel akibetu lil muttaqin. Vel udvana ilal zalimin. Rabbi şrahli sadri ve yessirli emri. Vehlu lugdeten min lisani yefkahu kavli. Amma ba'd. Mühterem kardeşler. İlk öncə sizi salamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Amma sonra inşallah biz Şeyh Adil Yusuf el-Azzazinin Tamamul Minna fi Fikhil Kitab ve Sahih-i Sünne kitabının şərhinə davam edirik ve keçən dərsimizdə biz dəstəmazın fərzlərini tamamladıq və gəldik çatdıq dəstəmazın sünnətləri babına. İnşallah bugünkü dərsimizdən bunu davam etdirəcək Allahın izni ilə. Bundan sonra müəllif Hafizahullah demişdir. Sünən-əl-vudu dəstəmazın sünnətləri. Əvvələn Ət-təsmiyyə qəbləl-vudu. Birincisi, dəstəmazdan qabaq təsmiyyə, yəni bəsmələni demək. Müəllif kitabın bu yerində haşiyəsində qeyd etmişdir ki, bəs kuntu uracci fi təbəati səbiqə əni təsmiyyə vacibə lidə zəkərtuhə dimnəl fəraid və səhi ənnə Mevdiyuha dimna sünenil vudu fetenebbeh. Müellif demişdir ki, bəs keçən, yəni keçmiş çaplarda mən dəstəmazda bəsmələni deməyin vacib olduğunu tərcih etmişdim və onu dəstəmazın fərzləri babında qeyd etmişdim. Lakin səhih olan budur ki, onun yeri, yəni dəstəmazın sünnətləri babındadır və bunu mən bəyan edirəm. Yəni tənbih edirəm. Bundan sonra müəllif demişdir. Fənə bi Hüreyrətə radiyallahu anhu anin nəbi sallallahu aleyhi və aleyhi və səlləm qalə lə salatə limən lə vudu aləhu və lə vudu əlimən ləm yəskur ismallahi aleyh. Əbu Hüreyrədən Allah ondan razı olsun rəvayət edilmişdir ki, o da Peyğəmbər sallallahu aleyhi və səlləmdən rəvayət etmişdir, demişdir ki, dəstəmazsız namaz qılan kəsin namazı yoxdur və dəstəmazında Allahın adını zikr etməyən kəsin dəstəmazı yoxdur. Bu hədis şahidləri ilə həsən hədisdir və bu hədisi İmam Əbu Davud Sünən kitabında 101 saylı hədisdə, İmam Ət-Tirmizi Sünən kitabında 25 saylı rəvayətdə və İmam İbn-i Məcə Sünən kitabında 399 saylı rəvayətdə rəvayət etmişlər. Bundan sonra müəllif demişdir ki, və qad vəradat fi həzəl mənə əhədisu lə yəxlu kullu minhə minə dəfi ləkin qaləl hafiz və zahir ənə məcmu əl əhədisi yəhdusu minhə quvvə tədullu ələ ənə ləhu əslə. Müəllif demişdir ki, bu mənada bir çox hədislər varid olmuşdur ki, buna baxmayaraq onların hamısı zəif olmaqdan xali deyildir. Lakin Hafiz İbn Həcər Əl-Əsqalani demişdir ki, yəni zahir olan budur ki, bütün bu hədislərin yəni toplanması, məcmusu onun
kuvvet, yani bu hadisin kuvvetli olmasına teşkil edir ve ona delalet edir ki bu hadisin esli vardır. Yani bu hadis bir çox rivayetlerden senedle yollarla rivayet olunsa da ve bütün rivayetler demek olar ki zayıf olsa da onların yani rivayetlerin bazısı bazısını kuvvetlendirir ve ona delalet edir ki bu hadisin esli vardır. Bu sebepten de hadisin hükmü budur ki yani şahidleri ile hasen mertebesine kalkmıştır. İbn Hacer el-Asqalani Telhisul Habir kitabı 1. cild 75. sayfə. Bundan sonra müəllif demişdir və ixtilafül ulema'u fi hukmü't tesmiyye. Fəbəduhum yara vücub və yara cumhurul ulema ennaha müstehabbe. Və men qala bil vücub İhtelafu aydan fi tefriqi beynen nasi ve zakir. Alimler dəstəmazda besmelenin hükmündə ihtilaf etmişler. Onların bazıları bunun hükmünü vacib görmüşler. Lakin alimlerin cumhuru, yani çoxluğu bunun hükmünü müstehab görmüşler. Həmçinin hükmünü vacib görənlər hemsinin ihtilaf etmişler, yani yadında olanla unudan kesin arasındaki fərq olmasında ihtilaf etmişler. Bundan sonra müəllif sözüne devam ederek demiştir. Vellezina qalu bil vucub ra'u ennel evle Hamlul hadis ala zahirihi bi nefyil vudu limen lem yaskur ismallahi aleyh ve zalika yuktadi nefyi sihha au zatel vudu ve amma nasi fe innehu yuhtafar lehu lima fil hadisi rufiya an ummeti khata'u ve nisyanu ve ma istukrihu aleyh. Hansılar ki dəstnamazda bəsmələni deməyi vacib görmüşlər, onlar bu hədisin zahirini ilə yəni hökm etmişlər, demişlər ki daha əvlədi, daha üstündü bunu belə etmək və bu da yəni dəstəmazda Allahın adını zikr etməyənin, yəni bəsmələni deməyənin dəstəmazının olmamasına hüküm vermişler ve böyle hüküm vermişler ki bu onun yani dəstəmazın səhihliyini veya dəstəmazın ümumiyyətlə alınmasını yani özünü rədd etmiş olur. Yani dəstəmaz artık səhih olmur. Yani o kəs ki dəstəmazda bəsmələni deməzsə onun dəstəmazı səhih olmur və təzdən dəstəmaz alması gerekir. Amma dəstəmazda bəsmələni deməyi unudan kəsə gəlincə o məğfurdur. Yəni günah, yəni onun bu xətası bağışlanılmışdır. Çünki bu barədə hədisdə gəlmişdir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir ki, ümmətimdən xəta və unutqanlıq və bir şeyi İstikrah ilə, yəni bəyənmədən bir şeyi etməkdən günah qaldırılmışdır. Bu hədisi dəlil gətirərək, yəni dəstəmazda bəsmələni deməyi vacib görənlər unudan kəsdən onun dəstəmazının, yəni bəsmələni deməyən unutqanlığından bəsmələni deməyənin, yəni dəstəmazının səhih olmasına və bunun da günahının bağışlanmış olmasına hüküm vermişler. Amma yadında, yaddaşında olan bir kəsin, yəni bəsmələni bilə-bilə deməməsi isə artıq dəstəmazın səhih olmamasına hüküm vermişler və o adam təzdən gedib dəstəmaz alması gərəkir.
Amma yuxarıda qeyd edilən hədisə gəlincə, hədis səhihdir. Bu hədisi İmam İbn Məcə Sünən kitabında 2043 sayılı rəvayətdə, İbn Hibban Səhih kitabında 7219 sayılı rəvayətdə, Əli Hakim Əli Müstədrək kitabında 2-ci cild 198-ci səhifədə, İmam Ət-Tahavi Müşkilül Əsər kitabında 2-ci cild 56-cı səhifədə rəvayət etmişlər və Əl-Hakim bu hədisi səhihləmişdir. Həmçinin İmam Əz-Zəhəbi də ona müvafiqət etmişdir. Təlxisül Müstədrək kitabında həmçinin Şeyx Albani də rahimehullah bu hədisi İrvaul Qəlil kitabında 82-ci rəvayətdə bu hədisi səhihləmişdir. Səhih olduğunu qeyd etmişdir. Bundan sonra müəllif Hafizahullah demişdir ki: "Vəlləzi yetebeyyən li ennə qavləl cümhur huvəl ərcuh və əni təsmiyyə sünnə." Müəllif demişdir ki, mənə aydın olan, bəyan olan olana görə, yəni cümhurun görüşü, sözrəyi daha racih rəydir və mən onu tərcih edirəm və bu da yəni dəstnamazda bəsmələnin sünnət olmasına dəlalət edir. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, və zəlikə ləənnəl-ləzinə vusifu vuduən nəbi sallara və səlləm ləm yəskuru təsmiyyə əydən fəqad sabit fi sünəni Əbi Davud bi sənədin həsən ənə əğrabiyyən səələ nəbi sallara və səlləm ənil vudu fədəə bimə'in fətəvəddə sələsən sələsən qeyri rəsih sümmə qalə həkədəl vudu fəmən zədə fəqad əsə və təaddə və zələm. Bu ona görədir ki, ona görə ki, Peyğəmbər sallallahu əleyhi və səlləmdən sallallahu əleyhi və səlləmin dəstəmazını vəsf edənlər, yəni rəvayət edənlər bu rəvayətlərdə yəni bəsmələni qeyd etməmişlər, zikr etməmişlər. Həmçinin nə cür nə ki İmam Əbu Davudun Sünən kitabında həsən bir sənəd ilə sabitdir ki, bəs deməli Ərabinin bir bədəvinin gəlib Peyğəmbər sallallahu əleyhi və səlləmə dəstəmaz haqqında soruşduğu, sual etdiyi zaman Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir ki, yəni əmr etmişdir ki, bəs dəstəmaz su gətirilsin və dəstəmaz almışdır, əzalarını 3 dəfə yumuşdur, başını məhs etməkdən başqa. Sonra demişdir ki, dəstəmaz bu cürdür, kim buna əlavə artıq edərsə, artıq günah etmişdir, həddi aşmışdır və zülm etmişdir. Bu hədis həsən hədisdir. Bu hədisi İmam Əbu Davud Sünən kitabında 135 sayılı rəvayətdə, İmam İbn Məcə Sünən kitabında 422 sayılı rəvayətdə və İmam Ən-Nəsai Sünən kitabında müxtəsar olaraq rəvayət etmişdir. 1-ci cild 88-ci səhifədə. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, və yuləhəzu ənəhu ləm yusqər fihi təsmiyyə mə cəhlil ərabi və ihtiyacihi ilə təfsil və fi qavli sallara və səlləm ləhu
هكذا الوضوء ما يفيد الحسر الذي يدل على بيان الواجب. Müellif demiştir ki, deməli, yani mülahizə olan budur ki, deməli, bu rivayetlərdə bəsmələ qeyd edilməmişdir. Bununla belə Peyğəmbər sallallahu aleyhi ve sellemi, yani Ərabinin, yani bədəvinin cahil olmasını və ona məsələləri anladarkən təfsilatı ilə bəyan edilməsinin ehtiyac olmasını bilirdi. Lakin bilə-bilə bunu qeyd etməmişdir və yəni dəstəmaz aldıqdan sonra Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir ki, dəstəmaz bu cürdür və bu da onun həsri, yəni ixtisarı olmasını bəyan edir ki, hansı ki bu bəyan yəni vacib olmasına dəlalət edir. Bununla da yəni artıq bəsmələnin dəstəmazda vacib olmasını iptal edir və ya vacib olmasından uzaq edir və onu ya müstəhəb ya da sünnət olmasını təşkil edir. Çünki əgər vacib olsaydı, Peyğəmbər sallallahu aleyhi ve sellem mütləq bunu həmin ərabiyə, yəni bədəviyə bəyan etməli idi və etmiş olardı. Və vacib olmasını, vacib olmadığı üçün Peyğəmbər sallallahu aleyhi ve sellem onu, yəni bu vəsfində, yəni dəstəmazın vəsfində bəsmələni qeyd etməmişdir. Və bu da onun şəksiz şübhəsiz vacib olmasını deyil, dediyimiz kimi müstəhəb və ya sünnət olmasını ifadə edir. Bundan sonra müəllif Hafizahullah demişdir ki, və binaən ələ mə təqəddəm fəyuhməlul hədis lə vudu'a limən ləm yəskur ismallahi aleyhi ələ nəfyil kəməl vəl-ilmu indallah. Deyir, bu qaydanın üzərində bina edilərək, yəni belə bir, yəni biz bu hədisi, yuxarıda qeyd etdiyimiz hədisi ki, onu, yəni dəstəmazında Allahın adını zikir etməyən kəsin dəstəmazı yoxdur hədisini dəstəmazın kamil olmamasına daşıyırıq, yəni onun üzərinə daşıyırıq. Yəni səhih olmamasına yox, kamil olmamasına daşıyırıq. Yəni dəstəmazın kamil olması üçün onun yəni əvvəldə bəsmələni deməsi müstəhəbdir və ya sünnətdir. Və dəstəmaz ədədəsi bəsmələ deyilmədiyi zaman deməli o dəstəmazın kamilliyinə xələl gətirmiş olur, lakin səhihliyinə xələl gətirmiş olmur. Və bunun da elmi Allahın qatındadır, yəni Allah bilir. Bundan sonra müəllif demişdir, səniyyən əs-sivak qəbləl vudu. İkincisi, dəstəmazdan qabaq misvaklanmaq. Bundan sonra müəllif demişdir ki, təqəddəmül kəlam əs-sivak və fədluhu və istiməlihu fi bəbi sünənil fitra. Demişdir ki, misvak və onun fəziləti və onun istifadə edilməsi barədə biz yuxarıda, yəni fitrətin sünnətləri babında bu barədə söhbət açmışıq, yəni bunu bəyan etmişik. Fayda üçün həmin babdan, yəni dəstəmazdan qabaq misvaklanmağın fəziləti barədə olan hədisi qeyd edəcəyim inşallah. Bu da deməli Əbu Hüreyrədən rivayet edilmiş hədisdir. Hədisdə deyilir ki, yəni Əbu Hüreyrə radiyallahu anhu ənnə Rasulullah sallallahu aleyhi ve sellem qala ləvlə ən əşuqqa alə ümməti lə umirtuhum bis-sivaki inda kulli salat.
ve fi rivayetin li Ahmed ma kulli vudu. Ebu Hureyre'den Allah ondan razı olsun rivayet edilmiş hadiste Peygamber sallallahu aleyhi ve sellem demiştir ki, eğer ümmetim için meşakkat olmasaydı onlara her namazda misvaklanmağı emrederdim. İmam Ahmed'in rivayetinde gelir ki, her dəstəmaz ile, yani misvaklanmağı emrederdim. Bu hadisin birinci lefsini, yani her namazda kelimesiyle rivayet olunan lefsini İmam el-Buhari Sahih kitabında 887 sayılı hadiste, İmam Müslim Sahih kitabında 252 sayılı rivayette, İmam Ebu Davud Sünen kitabında 46 sayılı rivayette, İmam et-Tirmizi Sünen kitabında 22 sayılı rivayette, İmam en-Nesai Sünen kitabında 1. cild 12. sayfada ve İmam İbn Mace Sünen kitabında 287 sayılı hadisde rivayet etmişler. Ama bu hadisin İmam Ahmed'den rivayet olunan her dəstəmaz ile misvaklanmasını emrederdim kelimesiyle rivayet olunan hadise gelince, bu hadis sahihdir. Onu İmam Ahmed El-Müsned kitabında 2. cild 460. ve 517. sayfalarda, hemçinin İbn Ebu Şeybe El-Müsennef kitabında 1. cild 169. sayfada rivayet etmişler ve bu hadis dediğimiz kimi sahihdir. Bundan sonra müellif Hafizahullah demiştir: Sâlisen gaslul kaffeyn fi evvelil vudu. Üçüncüsü, dəstəmazın əvvəlində əlləri biləklərə qədər yumaq. Müellif demişdir ki, En Aws ibn Aws el-Thaqafi radiyallahu anhu qala Ra'aytu Rasulullah sallallahu aleyhi ve sellem tevaddaa ve istawkaf thalathan. Aws ibn Aws el-Thaqafi'den Allah ondan razı olsun rivayet edilmiştir, demiştir ki, Peygamber sallallahu aleyhi ve sellemi dəstəmaz alarkən gördüm və o 3 dəfə əllərini biləklərə qədər yudu. Bu hədisin isnadı həsəndir. Bu hədisi İmam Əhməd Əl-Müsnəd kitabında 4-cü cild 9-cu səhifədə, İmam Ən-Nəsəi Sünən kitabında 1-ci cild 64-cü səhifədə, İmam Et-Taberani Mu'camul Kebir kitabında 221 sayılı rivayette ve İmam Et-Darimi Sünen kitabında 692 sayılı hadiste rivayet etmişler ve yukarıda dediğimiz gibi bu hadisin isnadı hasendir. Bundan sonra müellif sözüne devam ederek demiştir ki, Ey gasala kaffeyhi, yani demiştir ki, yani iki elini bileklere kadar yudu. Bundan sonra müellif Hafizahullah demiştir ki, ve yazdadu gasl el kaffeyn ta'kidan iza kana el vudu ba'da en nawm. Müellif demiştir ki, ve dəstəmaz almaq yatmaqdan sonra olduğu zaman əlləri yumağı, yəni təkid etməsini əlavə etmişdir.
Bu barədə də hədis gəlmişdir. Müəllif demişdir ki, Fən Əbi Hüreyrətə radiyallahu anhu ənna Rasulallah sallallahu aleyhi ve sellem qala İzə istəyqəzə əhədukum min nəvmihi fələ yuğməs yədəhu hətta yəxsiluhə sələsən fə innəhu lə yədri eynə bətəd yəduhu. Müəllif demişdir ki, Əbi Hüreyrədən Allah ondan razı olsun rivayet edilmişdir ki, demişdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, sizdən biriniz yuxusundan oyandığı zaman əlini 3 dəfə yumayana dək onu hər hansı bir qabın içinə salmasın. Çünki əlinin harada gecələdiyini və ya nələrə toxunduğunu bilməz. Bu hədisi İmam Əl-Buxari Səhih kitabında 162 sayılı rivayətdə, İmam Müslim Səhih kitabında 278 sayılı rivayətdə, İmam Əbu Davud Sünən kitabında 105 sayılı rivayətdə, İmam Ət-Tirmizi Sünən kitabında 24 sayılı rivayətdə, İmam Ən-Nəsai Sünən kitabında 1-ci cild 706-cı səhifədə və İbn-i Məcə Sünən kitabında 393 sayılı hədisdə rəvayət etmişlər. Bundan sonra müəllif demişdir ki, وَقَدْ اِسْتَحَبَّ الْجُمْهُرْ غَسْلُ الْكَفَّيْنِ اِقَابِ كُلِّ نَوْمِ وَخَاسَّةَ الْاِمَامِ اَحْمَدْ بِنَوْمِ اللَّيْلِ لِقَوْلِهِ فِي آخِرِ الْحَدِيسِ اَيْنَ بَاتَتْ وَفِي رِوَايَةِ لِمُسْلِمْ فَاِذَا قَامَ اَحَدُكُمْ مِنَ اللَّيْلِ وَلِذَلِكَ ذَهَبَ الْاِمَامِ اَحْمَدْ اِلَى الْوُجُوبِ اِنْدَ الْقِيَامِ مِنْ نَوْمِ اللَّيْلِ خَاسَّةِ Alimlerin cumhuru, yani çoxluğu, her yuxudan sonra əlləri yumağı müstəhəb olduğunu qeyd etmişlər. Hər yuxu, yəni istər gecə, axşam yuxusu olsun, istər gün orta yuxusu olsun, fərq etməz. Alimlərin cümhuru hər yuxudan sonra əlləri yumağı müstəhəb görmüşlər. Lakin İmam Əhməd xas olaraq bunu gecə yuxusuna aid etmişdir. Çünki bu hədisdə hədisin axırında qeyd edilir ki, yəni əllərinin harada gecələdiyini bilməz. Yəni və ya əllərinin nəyə toxunduğunu bilməz. Mənası budur və burada hədisdə yəni harada gecələdiyinin deyilməsindən məqsəd, yəni bu səbəbdən, yəni İmam Əhmədin onu gecə yuxusuna xüsusi olaraq şamil etməsidir. Lakin İmam Müslimin rivayətində də gəlmişdir ki, deyir, rivayətdə deyilir ki, gecədən sizdən biriniz kim qalxarsa, yəni gecə yuxusundan sizdən biriniz kim qalxarsa və bu səbəbdən də İmam Əhməd həm yuxarıdakı hədis, həmçinin İmam Müslimin rivayətinə görə, yəni əlləri yumağı yuxudan sonra yalnız xas olaraq gecə yuxusundan qalxdığı zaman vacib olmasını qeyd etmişdir. Bundan sonra müəllif dəstəmazın sünnətlərindən dördüncüsünü qeyd edərək demişdir ki, Rabiyən təslisu qəslil ədə. Demişdir ki, dördüncüsü əzaları 3 dəfə yumaq. Bundan sonra müəllif Hafizahullah demişdir, Vələ yezidu fi qəslil ədə ən sələsi qəslət لأنه أكثر ما وردت به الروايات في صفات الوضوء
vudu'in nebi sallallahu aleyhi ve sellem fe an Usman ibn Affan radıyallahu anhu enne nebiye sallallahu aleyhi ve sellem tevadda'a selasen selasa. Müellif demiştir ki, dəstəmazda əzaları yumağın üç dəfədən, yəni artıq edilməməlidir. Çünki yəni Peyğəmbər sallallahu aleyhi ve sellemin dəstəmazının sifəti, keyfiyyəti barədə gələn, varid olan rivayətlərin əksəriyyətində bu qədər, yəni üç dəfə yuması barədə qeyd edilmişdir. Necə ki, həmsinin Osman İbni Əffandan, Allah ondan razı olsun, rivayet edilmiş hədisdə deyilmişdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem dəstəmaz aldı və üç dəfə əzalarını yudu. Bu hədisi müəllif burada müxtəsər gətirmişdir. Bu hədisi İmam Əl-Buxari Səhih kitabında 159 sayılı rivayətdə, İmam Müslim Səhih kitabında 226 sayılı rivayətdə və İmam Əbu Davud Sünən kitabında 106 sayılı rivayətdə rivayət etmişlər. Bundan sonra müəllif Hafizahullah demişdir. Və qalə İbnül Mübarək rahimahullah Lə əmənu izə zəğdə fil vudu ələs-sələsi ən yəsəm. Abdullah ibn Mübarək, Allah ona rəhmət etsin, demişdir ki, dəstəmazda üç dəfədən artıq etsəm, yəni günahkar olmadığıma əmin olmaram. Bax, İbn Qudamə Əl-Maqdisi, Əl-Muğni kitabı 1-ci cild 161-ci səhifədə bunu qeyd etmişdir. Bundan sonra müəllif demişdir ki, Və qalə Əhməd və İshaq, rahiməhullah, Lə yəzidu ələs-sələsə illə rəculun mübtələ. Deməli, İmam Əhməd və İshaq ibn Rahuvey, rahiməhullah, demişlər ki, yəni, üç dəfədən daha artığı əlavə etməz, yalnız, yəni, xəstə olan, yəni, bir kişidən başqası dəstəmazında üç dəfədən artıq əzalarını yumasın. Yalnız o kəs ki, xəstə olar, o kəsin üç dəfədən artıq əgər ehtiyac olarsa, üç dəfədən artıq yumasında heç bir problem yoxdur. Bax, İmam Ət-Tirmizinin bu hədisə 244 sayılı rivayətə etdiyi təaliq, həmçinin İbn Qudam Əl-Məqdisinin Əl-Muğni kitabı 1-ci cild 161-ci səhifə, həmçinin İmam Əş-Şavkaninin Neylül Əvtar kitabında 1-ci cild 215-ci səhifəsində bunu qeyd etmişdir. Bundan sonra müəllif Hafizahullah demişdir. Qultu və yəcuzu ən yatavadda mərra və mərratayn. Müəllif demişdir ki, deyirəm ki mən, yəni dəstəmaz alarkən əzaları bir-bir və iki-iki yumaq caizdir. Bundan sonra demişdir ki, Fən İbn Abbas radiyallahu anhümə qalə təvəddə Rasulullah sallallahu səlləm mərrata mərrə. Deməli, Abdullah İbn Abbasdan, Allah hər ikisindən razı olsun, demişdir ki, rivayət edilmişdir ki, demişdir ki, Peyğəmbər sallallahu və səlləm dəstəmaz alarkən bir dəfə əzalarını yudu. Bu hədisi İmam Əl-Buxari Səhih kitabında 157 sayılı rivayətdə, İmam Əbu Davud Sünən kitabında
138 sayılı rivayətdə İmam Tirmizi Sünen kitabında 42 sayılı rivayətdə İmam Nesai Sünen kitabında 1-ci cild 62-ci səhifədə və İmam İbn Məcə Sünen kitabında 411 sayılı hədisdə rivayət etmişlər. Bundan sonra müəllif Hafizahullah demişdir. Vən Abdillah ibn Zeyd radiyallahu anhu ennen nebiyyə sallallahu aleyhi ve sellem təvəddə mərrətəyin mərrətəyin. Deməli Abdullah ibn Zeyd Zeyddən Allah ondan razı olsun rivayet edilmişdir. Demişdir ki Peygamber sallallahu aleyhi ve sellem dəstəmaz alarkən əzalarını iki dəfə yudu. Bu hədisi İmam Əl-Buxari Səhih kitabında 158 sayılı rivayətdə, İmam Əhməd Əl-Müsnəd kitabında 4-cü cild 141-ci səhifədə və İbni Xüzeymə Səhih kitabında 170 sayılı hədisdə rivayət etmişlər. Bundan sonra müəllif Hafizahullah demişdir. Qala ən-Nəvəvi rahimahullah və qad əcməl müslimun alə ənəl vacib fi ghaslil ədə mərrə və alə ənissələsə sünnə və qad cəətil əhədis sahihə bi ghaslil ədə mərrə və mərrətəyin və səlasən səlasə və bədəl ədə səlasən və bədəhə mərrətəyin və bədəhə mərrə qaləl uləmə fə ixtiləfuhə dəlilun ələ cəvazi zəlikə kulli və ənis səlasə hiyəl kəməl vəl vahidə tüczi. Müəllif demişdir ki İmam Ən-Nəvəvi Allah ona rəhmət etsin demişdir ki müsəlmanlar icma etmişlər ki dəstəmazda əzaları bir dəfə yumaq vacibdir və 3 dəfə yumaq isə sünnədir. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsidir. Və həmçinin bütün bunlar barədə hədislər, səhih hədislər gəlmişdir ki orada Peyğəmbər sallallahu aleyhi ve sellem əzalarını bir dəfə və ya iki dəfə və ya üç dəfə yumuşdur. Bəzi əzalarını 3 dəfə, bəzilərini 2 dəfə və bəzilərini də 1 dəfə yumuşdur. Və bunun üzərinə alimlər demişlər ki, bunun belə müxtəlif olmasının özü dəlildir ki, bütün bunları etmək caizdir və 3 dəfə etmək bu, yəni kamillik olmasına dəlalət edir, 1 dəfə isə caiz olmasına, yəni icazəli olmasına dəlalət edir. İmam Ən-Nəvəvi Şərhü Səhih Müslim kitabı 3-cü cild 106-cı səhifə. Bundan sonra müəllif Hafizahullah demişdir. Xəmisən ət-təyəmun. 5-cisi sağdan başlamaq. Yəni əzaları yuyarkən sağ tərəfdən başlamaq və 1-ci sağ tərəfə etmək. Ən Ayşətə radiyallahu anhə qalət Kana Rasulullah sallallahu aleyhi ve sellem yuhibbu tayammun fi tana'ulihi ve tarajjulihi ve tuhurihi ve fi şanihi kulli. Hazreti Ayşe'den Allah ondan razı olsun rivayet edilmiştir, demiştir ki Peygamber sallallahu aleyhi ve sellem ayakkabılarını giyəndə, darananda, saçlarını darayanda və taharet edəndə
ve bütün işlerinde sağ tarafdan başlamağı severdi, hoşlanardı. Bu hadisi İmam el-Buhari Sahih kitabında 168 sayılı rivayette, İmam Müslim Sahih kitabında 268 sayılı rivayette, İmam et-Tirmizi Sünen kitabında 608 sayılı rivayette, İmam Ahmed el-Müsned kitabında 6. cild 202. səhifədə rivayet etmişler. Bundan sonra müəllif demişdir ki, və mənə tənəulühi lübsü nəal və tərəcülühi təsrihü şər. Demişdir ki, tənəulühi kəlməsinin mənası, yəni ayaqqabılarını geyərkən, geydikdə və tərəcülühi kəlməsinin də mənası, yəni saçını, saçlarını darayarkən. Bundan sonra müəllif Hafizahullah demişdir ki, Qalən-Nəvəvi rahimahullah və qayidatu şərəyi əl-müstəmirra istihbəbul bədaətu bil-yəmin fi kulli mə kənə min bəbi təkrim və təzəyyün və mə kənə bi diddihə istuhibbə fihi təyəsür. Qalə və əcməl uləmə ələ ən təqdimul yəmin fil vudu sünnə və mən xalifuha fətəhul fədl və təmmu vuduəhu. Müəllif demişdir ki, İmam Ən-Nəvəvi, Allah ona rəhmət etsin, demişdir ki, şəri qayda bunun üzərində qurulur ki, bəs, yəni bütün, yəni xeyirli və ziynətli, yəni paç işlərdə, yəni başlayarkən sağ tərəfdən başlamaq və buna davam etmək müstəhəbdir. Nə ki onun ziddidir, yəni paç olmayan yerlərə və ya işlərə başlayarkən onun ziddi ilə, yəni sol tərəfdən başlamaq müstəhəbdir. Bundan sonra demişdir ki, İmam Nəvəvi, alimlər icma etmişlər ki, dəstəmazda sağ tərəfdən başlamaq sünnədir və kim buna müxalif olarsa artıq bunun fəzilətini itirər, lakin onun dəstəmazı səhihdir, yəni tamdır. Dəstəmazına xələl gəlməz, lakin yəni sünnəyə əməl etmək etmədiyinə görə onun fəzilətindən özünü məhrum edər. İmam Nəvəvidən bu nəql edilmişdir İbn Həcər Əsqalaninin Fətul Bari kitabında 1-ci cild 270-ci səhifədə 167 və 168 saylı hədislərin şərhində, təliqində bu təliqindən bu nəql edilmişdir. Bundan sonra müəllif Hafizahullah dəstəmazın sünnətlərindən 6-cısını qeyd edərək demişdir ki, sədisən təxlilul lihyə, barmaqları saqqalın arasına çəkmək. Bundan sonra müəllif demişdir, Ənəs İbn Malik radiyallahu anhu, Ənəl-Nəbi sallallahu aleyhi ve sellem, Kənə izə təvəddə əxəzə kəffən minməyi fəədxələhu təhtə hənəki fəxəllələ bihi lihiyyətəhu və qalə həkəzə əmərəni Rabbi əzzə və cəl. Ənəs ibn Malikdən, Allah ondan razı olsun, rivayet edilmişdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem dəstəmaz aldığı zaman ovcuna
sudan götürerdi ve onu yani çenesinin altına, sakalına daxil ederdi ve sonra sakalını təxlil ederdi, yani parmağları ile arasını ayırardı ve demiştir ki, bu cürnə Rəbbim, əziz və cəlil olan Rəbbim bu cürnə mənə əmr etmişdir. Bu hədisi Şeyh Albani rahimahullah səhihləmişdir. Bu hədisi rəvayət etmişdir İmam Əbu Davud Sünən kitabında 145 sayılı rəvayətdə və İmam Əl-Beyhəqi Sünən kitabında 1-ci cild 54-cü səhifədə və müəllif demişdir ki, qultu lakin fihi el-Valid ibn el-Zawran qala fihi ibn Həcər leyyinul hədis və deyirəm ki, bəs bu hədisin sənədində el-Valid ibn Zawran vardır ravilərin arasında, İbn Həcər onun barədə demişdir ki, onun hədisləri leyyindir, yəni tərk edilməlidir. Yəni bu ravinin rəvayətləri məqbul deyildir. Bundan sonra müəllif demişdir. Və Osman ibn Affan radiyallahu anhu ennən nəbiyyə sallallahu aleyhi və səlləm kana yuxəllil lihiyyətəhu. Osman ibn Affandan, Allah ondan razı olsun, rəvayət edilmişdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm saqqalını təxlil edərdi, yəni əlləri ilə əllərini aralayaraq saqqalının arasını ayırardı. Bu hədis şahidləri ilə həsəndir. Bu hədisi İmam İbn Macə rəvayət etmişdir 430 saylı rəvayətdə və İmam Tirmizi Sünən kitabında 31 saylı rəvayətdə rəvayət etmişlər və həmçinin Ət-Tirmizi bu hədisi səhihləmişdir. Bundan sonra müəllif demişdir, İxtələfəl uləməu fi hukmi təxlilil lihyə fəzəhəbə bəduhum iləl vücub vəl əksəru alə ənəhə sünnə və huvə racih və huvə mə racəhəhu şəvkani bədə sərdil ədillə. Müəllif demişdir ki, alimlər lihyəni, yəni saqqalı təxlil etməyin hökmündə ixtilaf etmişlər. Alimlərin bəziləri demişlər ki, bunun hökmü vacibdir. Lakin əksəriyyəti demişlər ki, bunun hökmü sünnədir və racih olan da budur. Necə ki, İmam Əş-Şəvkani bu məsələnin dəlillərini qeyd etdikdən sonra bunun sünnə olduğunu tərcih etmişdir. Bundan sonra müəllif demişdir. Qala Əş-Şəvkani rahimahullah vəl-ihtiyat vəl-əxzu bil-əvsaq lə şəkkə fi əvvəliyyətihi. Yəni, ədəmi təhəvvün fi təxliliha, lakin bidunən mücarati alə hükmü bil vücub. Müəllif demişdir ki, İmam Əş-Şəvkani, Allah ona rəhmət etsin, demişdir ki, yəni, saqqalı təxlil etməyə davam etməmək şək yoxdur ki, ehtiyat və daha güvənilən bir qayda ilə götürməkdə daha şək yoxdur ki, daha əvvəl olandır, daha üstün olandır. Lakin bu, onun hökmünün vacib olmaması ilə də edilməlidir. Yəni ki, onun hökmü vacib deyildir. İmam Əş-Şəvkani Neylul Əvtar kitabı 1-ci cild 184-cü səhifə. Bundan sonra müəllif demişdir ki, və fi hədisi Ənəsin sabiq məna təxlil və yuxarıda qeyd edilən Ənəsin hədisində saqqalı təxlil etməyin mənası yəni qeyd edilmişdir. Bundan sonra müəllif dəstəmazın
sünnetlerinden yedincisini qeyd ederek demiştir ki, səbiyən italatul qurra və təhcil. Yedincisi, qurra və təhcili uzatmaq. Bu da yani bundan da qəst, yani qurra və təhcil, yani dedikdə qəst odur ki, yani dəstəmaz əzalarını daha çox yumaq. Məsələn, dirsək, yani Allah subhanahu taala dirsəklərə qədər əmr edib və ya topuqlara qədər və bunun yumağını daha da çox etmək, yani daha böyük, daha yuxarıları yumaq. Bunun mənası qurra və təhcil li ifadə edir. Bundan sonra müəllif demişdir ki, qala Şavkani rahimahullah, əl-qurra ghaslu şeyin min müqaddəmin rasi əv məcə yücəvizəl vəc zayidə ələl cüz illəzi yecibu ghasləh və təhcil ghaslu mə fəvqəl mirfəqəyin vəl kəbəyin və hümə müstəhəbbən. Müəllif demişdir ki, İmam Əş-Şavkani, Allah ona rəhmət etsin, demişdir ki, qurra o deməkdir ki, yəni üzün, başın əvvəlindən bir şeyləri yumaq və ya üzün daha çox, yəni yuyulması vacib olan hissəsindən daha artığını yumağa deyilir, yuyulmasına deyilir və təhcil də bu, yəni iki dirsəkdən və iki topuqdan yuxarıları yumağa şamil edilir ki, bunların da ikisi də, ikisinin də hökmü müstəhəbdir. Bundan sonra müəllif demişdir, وَقَدْ سَبَتَ مَا يَدُلُّ عَلَى ذَلِكَ فَاَنْ أَبِ هُرَيْرَةَ رَضِيَ اللّٰهُ عَنْهُ أَنَّهُ تَوَدَّ فَغَسَلَ وَجْحَهُ فَأَسْبَغَ الْوُضُوءُ ثُمَّ غَسَلَ يَدَهُ الْيُمْنَى حَتَّى أَشْرَعَ فِي الْعَدِدِ ثُمَّ غَسَلَ يَدَهُ الْيُسْرَى حَتَّى أَشْرَعَ فِي الْعَدُدِ ثُمَّ مَسَحَ رَاسَهُ ثُمَّ غَسَلَ رِجْلَيْهِ الْيُمْنَى حَتَّى أَشْرَعَ فِي السَّاقِ ثُمَّ غَسَلَ رِجْلَيْهِ الْيُسْرَى حَتَّى Əşra fissaqi sümmə qalə həkədə rəaytu Rasulilləyi sallallahu aleyhi ve sellem yətəvəddəa və qalə Rasulullahi sallallahu aleyhi ve sellem əntumul qarrul qurrul muhəccilun yəvməl qiyamə min isbəğil vudu fəmən istətə minkum fəli yutillu qurratahu və təhciluh. Bu barada da dəlil sabitdir ki, Əbu Hüreyrədən, Allah ondan razı olsun, rəvayət edilmişdir ki, o dəstəmaz almışdır və üzünü yumuşdur və dəstəmazını kamil almışdır, bütöv almışdır və sonra sağ əlini yumuşdur, hətta yəni çiyninə çatana qədər və ya çiyninə yaxın olan hissəyə qədər əlini yumuşdur, sonra sol əlini yumuşdur, yenə həmçinin çiyninə çatana qədər, təqribən o hissəyə qədər yumuşdur, sonra başına məs etmişdir, sonra ayağını yumuşdur və ayağını, yəni dizinə yaxın hissəyə qədər, dizlərinə yaxın hissəyə qədər sağ ayağını yumuşdur və sonra sol ayağını həmin yerə qədər yumuşdur və sonra demişdir ki, bəs mən Peyğəmbər sallallahu aleyhi ve sellem bu cür dəstəmaz alarkən gördüm və demişdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir ki, siz qiyamət günü dəstəmazın kamil alınmasından, yəni qurrəli və təhcilli olaraq qiyamət günü gələcəksiniz məhşər meydanına və sizdən kim qurra və təhcilini uzada bilirsə, qoy bunu etsin. Bu hədisi uzun bir hədis olaraq İmam Müslim Səhih kitabında 246 sayılı rəvayətdə
Müxtəsər olaraq isə İmam Əl-Buxari Səhih kitabında 136 sayılı rəvayətdə rəvayət etmişlər. Bundan sonra müəllif dəstəmazın sünnətlərindən 8-incisini qeyd edərək demişdir ki, təminən dəlkul ədə 8-incisi əzaları əl ilə sürtmək, yəni məs etmək, buna da dəlk deyilir. Müəllif demişdir ki, Ən Abdillah ibn Zeyd radiyallahu anhu Ənnən nəbiyyə sallallahu aleyhi və səlləm uti bi sülsey muddi məin fətəbəddə fəcələ yadulluq zirayihi. Abdullah ibn Zeyddən Allah ondan razı olsun rəvayət edilmişdir, demişdir ki, bəs Peyğəmbər sallallahu aleyhi və səlləmi üçün dəstəmaz alması üçün bir ovucun üçdə ikisi qədər su gətirildi və o əllərini, yəni dirsəklərə qədər əllərini dəlk etdi, yəni əlini nəm olaraq, islatılmış olaraq əlinə sürtdi. Bu hədisin isnadı səhihdir. Onu İbn-i Hibban Səhih kitabında 1083 və 1082 sayılı hədislərdə və İbn-i Xüzeymə Səhih kitabında 118 sayılı rəvayətdə və İmam Əl-Beyhəqi Sünən-i Kubra kitabında 1-ci cild 196-cı səhifədə rəvayət etmişlər. Bundan sonra müəllif demişdir, Qalən nəvəvi rahiməhullah və ittəfəqəl cümhur alə ənəhu yəkfi fi qəslil ədə fil vudu vəl qusul cəriyənul məyi ələl ədə və lə yəştərutul dəlk və infərədən malik vəl muzəni bi iştirətihi. İmam Ən-Nəvəvi rahiməhullah, Allah rəhmət etsin, demişdir ki, alimlərin cümhuru, çoxluğu ittifaq etmişlər ki, dəstəmaz və qüsüldə suyun əzaların üzərindən axması əzaları yuyarkən kifayət edir və onun dəlk edilməsi, yəni əllə sürtülməsi şərt deyildir. Lakin İmam Malik və Əl-Müzəni, İmam Şafiinin tələbələrindən bunu, yəni dəlk etməyi şərt görmüşlər, şərt olduğunu görmüşlər. İmam Ən-Nəvəvi İmam Müslümin Səhih əsərinin şərhi 3-cü cild 107-ci səhifə. Bundan sonra müəllif dəstəmazın sünnətlərindən 9-cusunu qeyd edərkən demişdir ki, təsiyən Əl-iqtisad filməyi 9-cusu suda, yəni suya qənaət etmək, suya dəstəmaz alarkən israf etməmək. Müəllif Hafizahullah demişdir ki, Təqəddəm ən-nəbi sallallahu əleyhi və səlləm təvəddə bil muddi və təvəddə bi sülsey muddi və həzə yəni ədəmul israf filmə. Müəllif demişdir ki, yuxarıda Peyğəmbər sallallahu əleyhi və səlləmin bir ovuc su ilə dəstəmaz aldığını və ya bir ovucun üçdə ikisi qədər dəstəmaz aldığını qeyd etdi və bu da onun, yəni sudan israf etməməsini ifadə edir. Bundan sonra müəllif demişdir ki, Və ən Abdillah ibn-i Müğəffəl radiyallahu anhu ən Rasulullah sallallahu aleyhi ve sellem qalə Səyəkun fi həzil ümmə qavmun yətəddun fi dua və tuhur. Abdullah ibn-i Müğəffəl radiyallahu anhudan, Allah ondan razı olsun, rəvayət edilmişdir.
demiştir ki, Peygamber sallallahu aleyhi ve sellem demiştir ki, bu ümmetten elə bir qövm olacaqdır ki, onlar duada və təharətdə, təmizlikdə həddi aşacaqlar. Bu hədisin isnadı səhihdir. Bu hədisi İmam Əbu Davud Sünən kitabında 96 saylı rəvayətdə, İmam Əhməd Əl-Müsnəd kitabında 4-cü cild 86-cı səhifədə və İbni Hibban Səhih kitabında 6763 saylı rəvayətdə rəvayət etmişlər. Bundan sonra müəllif demişdir ki, və minə sünnəti bədəl firağı minəl vudu və həmçinin dəstəmazın qutardıqdan sonra sünnətlərdəndir sayılır ki, əşəran əd-duəu bədə 10-cusu dəstəmazdan sonra dua etmək. Bundan sonra müəllif demişdir ki, ən Umar ibn-i Xattab radiyallahu anhu qala qala Rasulullah sallallahu aleyhi ve sellem mə minkum min əhədin yatavadda fəyusbəğəl vudu thumə yəqulu əşhədu ən la iləhə illallah vəhdəhu lə şərikə ləh və əşhədu ənnə Muhammədən abduhu və rasuluh illə futihət ləhu əbvəbul cənnətil səməniyyə yədxulu min əyyuhə şəəəh. Ömər ibn Xattabdan, Allah ondan razı olsun, rəvayət edilmişdir, demişdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir ki, sizdən elə bir kəs yoxdur ki, dəstəmaz alsın və dəstəmazını kamil alsın və sonra desin ki, şəhadət edirəm ki, Allahdan başqa ibadətə layiq olan məbud yoxdur, təkdir və şəriki yoxdur və şəhadət edirəm ki, Muhammed sallallahu aleyhi ve sellem onun qulu və rəsuludur desin və onun üçün cənnətin 8 qapısından hamısı açılmasın və o da istədiyindən həm istədiyi qapısından onun ora daxil olsun. Bu hədisi İmam Müslim Səhih kitabında 234 saylı rəvayətdə, İmam Əbu Davud Sünən kitabında 460 saylı rəvayətdə, İmam Ən-Nəsai Sünən kitabında 1-ci cild 92-ci səhifədə, İmam Ət-Tirmizi Sünən kitabında 55 saylı rəvayətdə və İmam İbn-i Məcə Sünən kitabında 470 saylı rəvayətdə rəvayət etmişlər və bundan sonra müəllif demişdir ki, Zədət Tirmizi fi rivayəti Allahumma cəalni minəd-davvabin və cəalni minəl-mutatahirin. Müəllif demişdir ki, İmam Ət-Tirmizinin rəvayətində ziyadə vardır. Bu dua deyildikdən sonra deyilir ki, Allahım, məni tövbə edənlərdən et və məni çox təmizlənənlərdən, çox pak olanlardan et. Bu hədisi İmam Ət-Tirmizi Sünən kitabında 55 saylı rəvayətdə, İmam Ət-Tabarani Mu'cəmul Əvsat kitabında 5-ci cild 140-cı səhifədə rəvayət etmişlər və Şeyx Albani Rahiməhullah İrvaul Qəlil kitabında 96 saylı rəvayətdə bu hədisə Həsən hədis demişdir. Bundan sonra müəllif demişdir ki, tənbih vərada fi bədər rivayətil hədis ənəhu yarfau bəsarahu indəd-dua və ləkin həzi ziyadə lə təsuh. Bundan sonra müəllif demişdir ki, tənbih, yəni demişdir ki, bu hədisin bəzi rəvayətlərində gəlmişdir ki, bəs dua edərkən yəni nəzərləri yuxarı səmaya qaldırmaq barədə, lakin bu ziyadə
sahih değildir. Həmin ziyada olan hədisi İmam Əhməd Əl-Müsnəd kitabında rivayet etmişdir. 4-cü cild 150-ci səhifədə, lakin bu hədisin mətnində deməli sənədində deməli bu hədis gəlmişdir İbn Əmmi Əbi Aqil yolu ilə və o məchuldur. Yəni tanınmış deyildir. Onun barədə məlumat yoxdur. Rical elmin kitablarında bu səbəbdən də bu hədis artıq zəif hədis sayılır və zəifdir, səhih deyildir. Bundan sonra müəllif demişdir. Vən Əbi Səid Əl-Xudri radiyallahu anhu Ənin Nəbi sallallahu aleyhi və səlləm qala Mən təvəddə fəqala Subhanak Allahumma və bihamdik Əşhədu ən lə iləhə illə əntə Əstəğfirukə və tubu iləyk Kutibə ləhu fi raqqi Sümmə cüilə fi tabi Fələm yüksər ilə yəvməl qiyamə Əbu Səid Əl-Xudridən Allah ondan razı olsun rivayet edilmişdir demişdir ki Peygamber sallallahu aleyhi ve sellem demişdir ki kim dəstəmaz olarsa və sonra deyərsə ki Allahım sən paksan və bütün naqisliklərdən uzaqsan və sənə həmd olsun və şəhadət edirəm ki səndən başqa ibadətə layiq olan məbud yoxdur. Mən günahlarımın bağışlanması üçün istiğfar edirəm və sənə tövbə edirəm. Onun üçün bu raqda yazılar, yəni səhifədə yazılar və sonra onun üçün bu deməli üzükdə yazılar ki, hətta qiyamət gününə qədər o qırılmaz qalar. Bu hədisi İmam Ən-Nəsai Sünənül Kübra kitabında 9909 sayılı rivayətdə rivayət etmişdir. Lakin səhih doğru olan budur ki, bu hədis məvqufdur. Yəni Əbu Səid Əl-Xudrinin sözləridir. Peyğəmbər sallallahu əleyhi və səlləmin sözləri deyildir. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmdən rivayət edilməmişdir. Bu hədis məvqufdur və bu barədə demişdir ki: "Və qalal Albani və huwa fil hukmul marfu li'annahu la yuqalu bi mujarradir ray." Və Şeyx Albani rahimehullah demişdir ki, bu hədis mərfu hökmündədir. Çünki bu cür dəlilləri bu cür sözləri, yəni sahabələr öz mücərrəd rəyləri kimi deməmişlər. Yəni bu ona dəlalət edir ki, bu hədisin rivayet olunması və bu duanın edilməsi ona dəlalət edir ki, sahabə onu Peyğəmbər sallallahu əleyhi və səlləmdən götürmüşdür. Və bu səbəbdən də mərfu hədis hökmündədir. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmə qaldırılmış, ondan rivayet edilmiş hədis hökmündədir. Bundan sonra müəllif demişdir ki, Vərraq əs-səhifə və tabi əl-xatəm yuridu ənnəhu yuxdəmu aleyhi. Müəllif demişdir ki, Ərraq səhifədir, yəni suhuflardır, səhifələrdir və tabi də üzüktür və bundan da o məna qəst edilir ki, yəni o üzüyə həmin sözlər nəqş ediləcək, yəni yazılacaqdır. Bundan sonra müəllif dəstəmazın sünnətlərini qeyd edərkən demişdir ki, 11-cisini qeyd edərək demişdir ki, Əl-Hədi Əşər Salatu Rəkatəyn Bədəl-Vudu 11-cisi dəstəmazdan sonra 2 rükət nafilə namaz qılmaq. Bundan sonra müəllif demişdir ki, Ən Əbi Hureyrat radiyallahu anhu Ən Rasulillahi sallallahu aleyhi ve sellem qalə li Bilal, ya Bilal, həddisni bi ərcə əməlin əməltəhu fil İslam
inni semi'tu daffa ne aleyke beyne yedeyye fil cenne. Kala ma amiltu amelen erca indi min enni lem utatahhir tuhuran fi sa'ati min el-leyli ev nehar illa salleytu bizalika tuhur ma kutibeli en usalli. Ebu Hureyre'den, Allah ondan razı olsun, rivayet edilmiştir, demiştir ki Peygamber sallallahu aleyhi ve sellem Bilal'a dedi ki: ey Bilal, mene danış görüm, sen İslam'da emel ettiğin emellerden en isteklisi hansıdır, en güclüsü hansıdır? Bəs mən cənnətdə mənim qarşımda sənin ayaqlarının, yəni ayaq səslərini eşitdim. Bunun üzərinə Bilal dedi ki: bəs mən daha güclü əməldən heç bir şey etməmişəm, yalnız o ki, yəni gecədən və ya gündüzdən hər hansı bir saatda, yəni taharət etdikdən sonra mən İki rükət namaz qılmışam ki, o iki rükət, yəni qıldığım o namazlar mənim üçün yazılmışdır. Bu hədisi İmam Əl-Buxari Səhih kitabında 1149 sayılı rəvayətdə və İmam Müslim Səhih kitabında 2458 sayılı hədisdə rəvayət etmişlər. Həmçinin bundan sonra müəllif demişdir ki: Vən Usman radiyallahu anhu qala ra'aytu Rasulullah sallallahu aleyhi ve sellem tavadda nehve vudu'i hada thumma qal men tavadda nehve vudu'i hada thumma qama faraka rakatayn la yuhaddis fihima nafsah ghufira lahu ma taqaddam min zambi. Osman ibn Affan'dan, Allah ondan razı olsun, rivayet edilmiştir. Demiştir ki: mən Peygamber sallallahu aleyhi ve sellemi mənim aldığım dəstəmaz kimi ona bənzər dəstəmaz aldığını gördüm. Sonra da dedi ki: kim mənim bu aldığım dəstəmaz kimi dəstəmaz alarsa, ondan sonra iki rükət namaz qılarsa və orada heç bir şeyi xəta etməzsə, onun yəni keçmişdə etdiyi günahları, əvvəldə etdiyi günahları bağışlanar. Bu hədisi İmam Əl-Buxari Səhih kitabında 164 sayılı rəvayətdə və İmam Müslim Səhih kitabında 226 sayılı rəvayətdə rəvayət etmişlər. Bundan sonra müəllif demişdir ki: və səvəu səllə faridə əv nafilə rətibə əv tatavvan həsələt ləhu həzil fədilə kəmə təhsulu təhiyyətül məscid bizəlik. Əmmə qəvlühü sallallahu aleyhi və səlləm lə yuhəddis fihə nəfsəhu fəqad qalən nəvəvi rahiməhullah vəl murad lə yuhəddis bi şeyin min umuri dünya və mə lə yətəalliq bis salat və ləu arada ləhu hədis fə arada anhu bi mücərrəd urudi əfi ən zəlik və həsələt ləhu həzihil fədilə inşaallahu tealə ləənnə həzə ليس من فعله وقد أفي لهذه الأمة عن الخواطر التي تعرض ولا تستقر. İster bu namaz fərz namaz olsun və ya ratibə nafilə namaz olsun və ya tatavvu sünnət namaz olmuş olsun, bərabərdir. Bütün hallarda bu savaba, fəzilətə hasil, bu fəzilətin nail olmasına hasil olmuş olur. Necə ki, yəni məscidə salam namazı namazında savab hasil olmuş olur. Yəni təhiyyətül məscid namazında.
hasıl olmuş olur. Ama Peygamber sallallahu aleyhi ve sellemin sözü ki hadiste işlenen ki, yani özüne, nefsine hiçbir şeyi tehdis etmez, namazında hiçbir şeyi halel getirmez, yani dünya işlerinden hiçbir şeyle meşgul etmez özünü. Bu arada İmam en-Nevevi rahimahullah demiştir ki, bundan da murad, yani dünya işlerinden hiçbir şeyle, yani başını karıştırmaz, meşgul etmez ve namazında yalnız namazına ait olan meseleleri ile meşgul olar. Eğer namazında dünya işlerinden her hansı bir şey erz edilmiş olarsa, ona edilmiş bu erz mücelled olarak erz edilmişlerdendir ve bu da onun, yani bu yani inşallah Allah'tan bu fazilet ile onun bu, yani dünya işlerinden erz edilmesi ondan affedilmesine sebep olar, hasıl olmuş olar. Çünkü bu onun əməlindən deyildir. Yani o özü tərəfindən belə etməmişdir. Çünkü yani bu ümmət üçün yani istənmədən etdikləri şeylər veya yani bilə-bilə etmədikləri şeylər şək yoxdur ki bağışlanacaqdır. İmam en-Nevevi bunu qeyd etmişdir. Sahih Müslim'e yazdığı şerhdə 3-cü cild 108-ci səhifə. Beləliklə biz dəstəmazın sünnətlərini götürdük, 11 dənə sünnəti qeyd etdik və gəldik çatdıq dəstəmaz, navaqidul vudu, yəni dəstəmazı pozan şeylər babına və inşallah gələn dərsimizdə inşallah biz bu məsələni götürəcəyik. Və sonda da yani bu dərsimizi tamamlayırıq inşallah. Rəbbimiz uca Allah'a həmd-i sana etmək istəyirəm və Peyğəmbərimiz Muhammed Mustafa sallallahu aleyhi ve sellem'e, onun əhli beytinə və bütün sahabələrinə və gözəl biçimdə qiyamətə qədər onların yoluna tabi olanların üzərinə Allah'ın salavatı və salamı olsun. Əssəlamu aleykum və rahmetullahi və bərəkətuhu.